dayaq nöqtəsi. Hər hansı bir məktəb insanın eksistensial problemini, onun daxili mənaxşasının kökünü və həlli yollarını təklif etməlidir. Həmin məktəbin təklif etdiyi ictimai, siyasi, əxlaqi yaxud da iqtisadi konsepsiyada bu fundamental mövzulara söykənməlidir ki, dayanıqlı inkişafı təmin etmək gücündə olsun. Bəzi məktəblərin müəyyən müddət yaşayıb Sonra ictimai səhnədən çıxması onların insanın eksistensial ehtiyaclarına görə yox. Tarixi çağırışlara cavab olaraq formalaşdıqlarına görədir. Həmin çağırış yenisi ilə əvəz olmanda məktəb də bir şey yaramır. Bu gün müsəlman cərayanlarının bir çoxu vaxtilə xilafətdə baş verən hansısa hadisəyə reaksiya olaraq formalaşıb. Onların bəziləri siyasi uğur əldə edərək dövlət də qura biliblər. Ancaq bu gün onların çoxu marjinal sektora düşüb. Çünki çıxış etdikləri platforma insan kimliyinə deyil, cari siyasi məsələlərə əsaslanırdı. Məsələn, qərmətilik, Fatimi və Abbasi xilafətlərində qul və kəndlilərin acınacaqlı durumuna etiraz olaraq yaranır. Bəli. Onlar hamı üçün bərabərlik, qul və kəndlilər üçün ədalət istəyirdilər. Lakin bir müddət sonra quldur dövlət qurdular. Və özlərindən başqa hamını ya qərarət etdilər ya da öldürdülər. Bu cür zəriyanlar İslam tarixində çox olub. Əksəriyyəti də tarixi səhnədən silinib. Çünki əsas hədəfləri özlərini və təmsil etdikləri sosial təbəqənin tayfa və ya sektanın düşmənlərini cəzalandırmaq, öz hökümranlığını qurmaq, onlara zülm edənlərdən intiqam almaq olub. Bu hədəfə çatdıqdan sonra görləsi bir iş qalmır və bir müddətdən sonra tarixdən silinirdilər. Avropa tarixindən də misal çəkmək olar. Fransa, Amerika və İngiltərədə liberalizm təxminən eyni dövrlərdə formalaşıb. Lakin fərqli iqtismai çağırışlara cavab olaraq. Ona görə də bu ölkələrin ilk liberal nəzəriyyəçiləri arasında ciddi fikir ayrılığı olub. Hətta bəzən sosialistlərlə mühafizəkarlar da eyni müəllifləri özlərinə aid bilirdilər. Çünki həm liberalizm, həm sosializm, həm konservativizm Avropa maariflənmə dövrünün məhsuludur. Və o dövrün müəllifləri eksistensial mövzulara toxunmaqdan daha çox cari siyasi böhrandan çıxış yolu axtarırdılar. Nəticədə konseptual yanaşma əvəzinə qarışıq metodlar təklif edirdilər. Məs bu səbəbdən biz fərqli ölkələrdə fərqli liberalizm, fərqli sosializm, fərqli mühəvvizəkarlıq, hətta bunların sintezini görürük. Bu məsələ digər problemi də üzə çıxarır. Qeyd olunan əqidələrin nəzəri və praktiki hissələri arasında ciddi uyğunsuzluqlar yaranır. Bunun üçün Sovet dövrününü xatırlamaq kifayətdir. Partiya rəhbərliyinin siyasəti və həyat tərzinin Leninizm marksizmlə heç bir əlaqəsi yox idi. Yaxud bu gün özlərinin liberalizmin dayağı sayan ölkələrin liberal dəyərləri asanlıqla taptaq altına aldığını müşahidə edə bilərik. Qərbdə insanın vücudu problemlərini araşdıran kifayət qədər fəlsəfi məktəblər olub və var. Lakin onlar universitet divarlarından kənara çıxa bilmirlər. Va fəlsəfə ilə məşğul olanlardan başqa heç kəsə maraqlı değillər. Nə üçün? Çünki artıq 200 ildir ki, qərb düşüncəsi bütün diqqətini materializmə söykənən iqtisadiyyata yönəldi. İqtisadiyyat yeni bir dinə çevrilib. Vaxtilə Avropa maarifçiləri öz haqqlarını monarxiya və kilsənin istismarından qurtarmaq haqqında düşünürdülərsə, burjuya inqilablarından sonra İqtisadiyyatın və sosial vəziyyətin yaxşılaşdırılması haqqında düşünməyə başladılar. Təbii ki, bunlar mühüm məsələlərdir, lakin insanın sırf maddiyyət maraqlarına köklənərək bu problemləri kökündən həll etmək mümkün deyil. Müasir əlim özbənzərsiz nailiyyətləri ilə belə bizi nə azadlığa, nə də ədalətə çatdıra bilib. Düzdür. Bizə təlqin olunur ki, yer üzündə artıq cənnət qurulub. İnsanların fikirlərini azad ifadə etdiyi Yüksək sosial təminat çində yaşadığı, heç bir ön yarğının qurbanı olmadığı ölkələr varmış. Nə istəsən edə bilərsən. Təki başqasına mane olma. Bəziləri etiraz edir ki, bu azadlıq və ədalət həqiqi deyil. Çünki başqa ölkələrin istimarı başqa xalqın məhrumiyyəti üzərində qurulub. Bu sözdə həqiqət var. Lakin sual bundadır ki, həqiqətənmi bizə örnək olaraq göstərilən azadlıq azadlıqdır? Ədalət isə ədalət? Liberal mütefəkkir Fridrix von Hayek yazırdı ki, sosialistlər köləlikdə, liberallar isə azadlıqda bərabərlik təklif edirlər. Solçu mütefəkkir Karl Polany isə liberalların mədhd etdiyi iqtisadi azadlığı siyasi azadlıq qarşısında sədd və ədalətsizliyin əsas səbəbi kimi görürdü. 20-ci əsrdə siyasi sistemlərin formalaşmasında mühüm rol oynayan bu oponentləri birləşdirən mühüm bir məqam var. Onların hər ikisi azadlığı da, ədaləti də iqtisadi çərçivəyə salırdılar. Nəticə itibari ilə bu cəbhələrin ikisi də insana eyni həyat fəlsəfəsini təqdim edirdi və etməkdədir. Hər şeyin, hətta etiqad və hisslərin belə dəbə qurban getdiyi bir dünyada dəyişilməz prinsiplərin, köhnelməyən qaydaların olmasını bilmək həyəti əhəmiyyət kəsb edir. İnsan inkişaf edən Dinamik bir varlıqdır. O bir yerdə dayana bilmir. Daimi öyrənməyə, yeni təcrübələrə can atır. Amma onu gözləyən müəmma qarşısında hər zaman cəsarətsizlik göstərir. Ona cürət verən dayaq nöqtəsinin olmasıdır. Yəni insan əmin olmaq istəyir ki, hansı zirvəyə qalxsa da, hansı dərinliyə varsa da insan olaraq qalacaq. Bütün ideologiyaların çatışmayan cəhəti də məs budur. İnsana şövq və ümid verir, amma əminlik və güvən yox. O, zaman və məkanın fəvqündə duran insani xüsusiyyətlər vasitəsilə bütün fərqlilik və fasilələri aradan qaldırmaq istəyir. İstekləkçi mədəniyyət, texnoloji və iqtisadi inkişaf görüntüsü yaratsa da, reallıqda insana rahatlıq bəxş edə bilmədi aksina həm maddi həm mənəvi baxımdan ciddi fəsaddlara səbəb oldu. Maniyalar və aslılıqlar çoxaldı. Təbiət çirkləndi. Təbii resurslar sürətlə istismar olundu. Sosial fərqlər kəskinləşdi. İnsan öz kimliyini unutdu. Həyat neqativ yönlü yox, pozitiv yönlü hərəkətdir. Nədənsə qaçmaq deyil, nəyəsə çatmaqdır. Bir çox ictimai quruluşlar insanın təkəbbür, tamahkarlıq və paxıllığına hesablanır. Bu xüsusiyyətləri təhrik edir, bu xarakterli insanlar yetişdirir və belə insanların birgə yaşayışını təmin etməyə çalışır. İnsanda bu rəzilliklər haradan yaranır? Məhrumiyyət qorxusundan. İnsan qorxur ki, başqa birisi bir nemətə yiyələndikdə həmin nemətlər ona çatmaz. Beləcə paxıllığı yaranır qorxur ki, kiminə nəsə paylaşsa nemətdən məhrum olacaq. Beləcə tamahkarlıq yaranır. Qorxur ki, zirvələrə baxsa qalxa bilməyəcək. Ona görə özünü zirvədə sanmağa başlayır. Beləcə təkəbbür yaranır. İnsan yoxluğu sevmir. Sevməməldir də. Buradan insanın ən fundamental xüsusiyyəti ortaya çıxır. İnsan məhdudluqdan məhdudiyyətsizliyə can atır. İnsan məhdudiyyətsiz varlığı sevir deyə, maddiatın təbii məhdudiyyətləri ilə üzləşdikdə daxili münaqişə yaşamğa başlayır. Bu münaqişənin həlli də məhdudiyyətlə məhdudiyyətsizliyi, yəni iki ziddiyyəti birləşdirməkdən keçir. Quran-ı Kərim daha öncə dediyimiz kimi insana ilk dəfə müraciət edərkən bu qətiyyən şübhə doğurmayan, təqvallara doğru yol göstərən bir kitabdır. Söyləyir. Təqva sözünü bu ayədə şəxsiyyətin sinonimi kimi qeyd olunduğunu yazdık. Lakin növbətə ayədə Quran təqvalı şəxsiyyətli anlayışına açıqlama verir. O kəslər ki, qeybə inanır. Qeyb yəni qeyrimaddi, qeyr-məhdud bir alam. Qeybə inanmaq, yəni məhdudluğu sevməmək. Qarşısında sonsuz imkanlar görmək. Quran həyat mövzusuna axirətdən başlayır və dünya həyatına keçid edir. Əvvəl insanın heç bir çərçivəyə sığmamaq istəyinə cavab verir. Daha sonra məhdudiyyətlərin mənasını açıqlayır. Ənkabut surəsində belə bir ayə var. Bu dünya həyatı yalnız oyun və əyləncədən ibarətdir. Axirət yurdu isə əsl həyatdır. Oyun və əyləncə zaten məhdudiyyəti Qaydalara riayət etməyi, çərçivədən çıxmamağı tələb edir. Əsl həyat isə, yəni insanın can atdığı mütləq azadlıq yalnız axirətdə olacaq. Beləliklə axirətə inanmaq, axirət inancı ilə maddi həyatın qarşılıqlı təsirini hiss etmək insanın daxili münaqişəsinin həll yoludur. İnsan özünü zaman və məkanın, maddiyyətin əsas məhdudiyyətləri fövqündə görür, fiziki çərçivələri aşa biləcəyinə inanır. Axirət inancı dünyanın və insanın progressiv vektor üzrə inkişafını aşılayır. Həyat ibtidai formadan kamil formasına kimi inkişaf edir. Bu baxımdan axirət dünyanın davamıdır. Bu deməkdir ki, insanın potensialı tədricən üzə çıxır. Maddi məhdudiyyətlər məhdudiyyətsizliyə bir keçiddir, məhdudiyyətsizliyə zəmindir. Peyğəmbər buyurur: "Ən üstün ibadət intizar çəkməkdir." Burada intizar sözünü adətən Xilaskar İmamın intizarı kimi başa düşürlər. Lakin intizar sırf İmamı gözləmək deyil. İmamın intizarını çəkmək daha böyük intizarın hissəsidir. İntizar insanın mütləqə, yəni Allaha qovuşacağı anın gözləməsi kimi anlaşılmalıdır. Allahdan ayrılığına yanmayan insan İmamın intizarını zətən çəkə bilməz. İntizarın mənasını daha dərindən anlamaq üçün ilahi elçilərin bir xüsusiyyətini bilmək gərəkdir. İlahi elçilər, peyğəmbər və imamlar Allahın göndərdiyi rəhbər olmaqla yanaşı, həm də bir təskinlik rolunu oynayırlar. Yəni peyğəmbər və imamların ictimai-siyasi funksiyasından başqa irfani vəzifəsi də var. Allahın ayrılığına qəmginlənən insanlara təskinlik vermək. Allah haqqarışında olanlar Onların timsalında ilahi ətri duyur, hicran atəşinə dözə bilirlər. İnsan həm duyğu, həm təəssürat ola biləcək qəhrəmana möhtacdır. Qriseva'nın əslindən qopduğu üçün dünyaya və özünə ikrah və vahimə ilə baxan insanı Aristotel'in katarsisi vasitəsi ilə təmizləməyə ehtiyac duyur. Kierkegaardun dünyadan qorxan və özündən məyus insanı Şopenhauerin insanlıqla həmdərd olmaq, insanlığa ağlamaqla özünə qayıdışa ehtiyac duyur. Sahabələr İmam Sadiqdən intizarın səbəbi haqqda soruşduqda cavab verir. Haqq bütövlükdə tanınacaq. Haqqı hamı tanıyacaq. Bu hədis intizarın haqqa, həqiqətə olan eşklə bağlılığını üzə çıxardır. İnsan yalnız özünü düşünməməli, özü üçün haqq tələb etməməlidir. Haqqın özünə bağlı olan insan haqqı ham üçün istəyər, haqqın qələbəsini arzulayır. İstər bu hadisəyə şahid olsun, istərsə də olmasın. Öz haqqını tələb etmək deyil, haqqın özünü tələb etmək, haqqı ham üçün istəməkdir intizarın mənası. Bu cəhətdən intizar çəkən insan geniş qəlbə sahib olmalı. Maddi cəlzivələri aşmalıdır. Müasir cəmiyyət fədakarlığın tam əksi olan egoizm, egosentrizm üzərində qurulub. Tarixən dindarlıq və mənəviyyət etalonu kimi sayılan cəmiyyətlərdə sadəcə olaraq egosentrik dünya görüşlərini din maskası arxasında gizlədirdilər. Cənnət üçün dünya çətinliklərinə dözmək məgər mənəviyyət sayıla bilərmi? Cənnət uğursu üçün dünya qadından yox demək Cənnət alması üçün dünyanın haram tikəsindən imtina etmək nümunəvi mənəviyyət sayıla bilərmi? Bu cəhətdən heç vaq Allah heç bir ictimai nizamın əsasında durmayıb. Yer üzündə ilahi sistem qurmaq yaxud axirət cənnəti heç vaxt məqsəd ola bilməz. Onlar Allaha qovuşmağın, Allahı müşahidə etməyin vasitələridir. Hazət Ali bu mövzuda danışarkən möminləri 3 dəstəyə bölür. Cəhənnəm qorxusundan ibadət edən qullar, cənnət şövqü ilə ibadət edən tacirlər və Allahı tanıyıb sevdikləri üçün ibadət edən azad insanlar. Əslində bu 3 dünya görüşünün mövcudluğuna işarədir ki, hər bir kəs inanc və etiqadından aslı olmayaraq bunlardan birinə sahibdir. İnsan qul, tacir və azad aşık dünya görüşü arasında seçim edə bilər. İnsan qorxu, mənfəət və ya məhəbbət əsasında həyatını qura bilər. Tarix boyu da ictimai islahatlar və inqilablar bu üç dünya görüşündən qaynaqlanıb. Bu günə kimi tarixin gedişatını dəyişən inqilablar ya bir tərəfdə insanın daha acınacaqlı duruma düşməsi qorxusundan, ya bir tərəfdənin mənfəət əldə etməsi üzbatından Yaxud da bir dəstənin insanlığı sevməsi zəmindən baş veribdir. Haqq, ədalət və azadlıq məfhumları bu bölgəyə əsasən başa düşülürdü. Qul psixologiyasına malik insan üçün haqq və ədalət, əzilməmək, tacir psixologiyalı insan üçün mənfəət əldə etmək, aşiq üçün isə hamının xoşbəxtliyidir. Osmanın qətlindən sonra Mədinənlər Həzətəliyə beyət etmək üçün onun qapısına axışırlar. Elə bir izdiham yaşanır ki, Əli Həsənlə Hüseynin ayaq altında qalıb əziləcəklərindən qorxur. Bu izdiham Əlinin xəlifə seçərkən İmam bu səskiyə etiraz edir. Bunun səbəbini özü gözəl açıqlayır. Əgər o rəhbərlik məqamına seçilərsə, ədalətli olacaq və hər kəsin haqqını özünə qaytaracaq. Hətta qadınların qulaqlarından sırğaları çıxarmaq bahasına olsa belə. İmam bilirdi ki, Onun qapısına gələnlər ədalətin özünü deyil, özləri üçün ədalət tələb edirdilər. Kimisi əldən verdiyi mənfəəti qaytarmaq, kimisi ölkədəki sabitsizlikdən qorxduğu üçün. Bununla belə cəmiat razılaşdı. Əli də vədinə əməl etdi. Hər hansı bir şəxsin digərləri üzərində imtiyazını ləğv etdi. Hamını qanun qarşısında bərabərləşdirdi. O dövr üçün aktual olan sosial təbəqələşməni Ədeb Əcam, Ağaqul, səhabə və qeyri-səhabə arasındakı fərqliliği aradan qaldırdı. İctimai fond sayılan Beytulmaldan hamyə eyni maaş ayrıldı. Vəzifə təyinatı üçün əsl nəzabət meyarları ləğv edildi. İnsanlar dövlət vəzifəsinə bazarlıqlarına görə təyin edildilər. Daxili problemlərin həllindən qaçmaq üçün fəthlərə əl atılmadı. Əksinə, fəthlər dayandırıldı. İctimai həyatın mərkəzində ilahi ədalət əsas rol aldı. Lakin cəmiyyət bunu həzm edə bilmədi. Çünki cəmiyyət ədaləti olduğu kimi qəbul etmək gücündə değildi. Hər kəs ədaləti şəxsi gözləntiləri prizmasından görürdü. Təbii ki, gözləntilər doğrulmayanda Əli bərqərar etmək istədiyi ədalətin qurbanına çevrildi. Xüsusi imtiyaz tələb edən səhabələr ona qarşı üsyan edən ilk dəstə oldu. Cemal savaşı ilə nəticələnən bu isyanda Əli qalib gəldi. Ona qarşı isyan edən ikinci dəstə monarxiya qurmaq eşqinə düşmüş və öz klanının əməvlərinin maraqlarını hər şeydən üstün tutan mafiya və ətrafındakı adamlar oldu. Siffeyn savaşı ilə bitən bu isyan qələbə ilə nəticələnə bilərdi. Əgər Xavariz qruplaşması meydanə çıxmasaydı Xavariz dəstələrinin rəhbərləri Xavariz vəahid hərəkət değildi. Anlayırdılar ki, bazarıqsızlıq üzündən Əliyinin hökumətində yüksək mövqe tuta bilmədikləri kimi, əməvi klanına mənsüb olmadıqları üçün maviyə tərəfindən də hər hansı bir məqama layiq görülməyəcəklər. Bu səbəbdən həmya nifrətlə yanaşır, yaranmış vəziyyətdən istifadə edərək hakimiyyəti ələ keçirməyə çalışırdılar. Nəticədə Siffin savaşı atəşkəs ilə bitdi. Xilafət 2 hissəyə parçalandı. Hər bir Xəvariz dəstəsi ayrı-ayrı şəhəri ələ keçirməyə çalışır, terror törətməklə insanları qorxu içində saxlayırdı. Bu terror aktları nəticəsində Əli şəhid oldu. Xilafət Əməvi sülaləsinin başçılıq etdiyi Ərəb imperiyasına çevrildi. Xəvariz rəhbərləri isə zahirən müxalifət kimi görsənərək Bizincə Muaviye ilə sövdələşməyə girdilər. Bu hadisə onu göstərir ki, cəmiyyət qul yaxud tacir dünya görüşündən azad olmayınca, həyata özmənfəət və itkisi prizmasından baxmasını tərk etməyincə, hətta Allahın təyin etdiyi kamil bir rəhbər vəziyyəti dəyişə bilməz. Əli öz siyasi opponentlərindən daha qətiyyətli, daha güclü siyasi təfəkkürə malik və daha bazarlılı strateq idi. Əli ni siyasi opponentlərindən fərqləndirən cəhət cəmiyyətə səs imadlılığı verməsində idi. O Pafoslu şuarlar, yalançı vədlər və hədə-qorxu ilə cəmiyyəti idarə etmək istəmirdi. Çünki rəhbərlik etdiyi insanları sevirdi. Onları öz hədəflərinin vasitəsi kimi görmürdü. Əli ədaləti bərqərar edirdi. Bu ədaləti qəbul edib etməməkdə isə cəmiyyəti azad buraxırdı. Çünki ictimai həyatı icbarilik və ondan doğan qorxu deyil azadlıq və ondan doğan məhəbbət tənzimləməlidir. Bunlar yalnız maddiyyətin fövqündə duran bir hədəfə istiqamətlənməklə mümkündür. İnsanın və cəmiyyətin hədəfi sırf maddiyyətlə məhdudlaşarsa, həyat yerində addımlamaq kimi hərəkətdən ibarət olacaq. Son söz. Yaşadığımız dünyada bütün əqidə və dinlər həyati əhəmiyyət kəsb edən çağırışlarla üzləşib. Belə demək olarsa, dünya əqidələrin ölüm-ölüm savaşını yaşayır. Lakin bu savaş keçmişdəki qanlı müharibələrə bənzəmir. Kənar amillərin düzəlməsinə yönəlmir. İnsanın daxilindən qaynaqlanır və eksistensial xarakter daşıyır. İnsan yalnız öz fitrəti ilə səsləşən yol axtarır. Həyatın mənası varmı, yoxmu? şəxsiyyət olmaq mümkündürmü ya yox? Bizi nə düşündürməlidir? Ölüm nədir? Azadlıq və ədalət nədir? Bu sualların cavabı nə olursa olsun, onlar artıq insanları düşündürür. İnsan selin axarında üzən saman çöpü kimi yaşamaq istəmir. Keçmiş axdax xulyalardan doğan, gələcək axdax xulyalar da maraqsızdır insana. O real düşünmək, hər şey olduğu kimi görüb dəyərləndirmək və həyatdan maksimum yararlanmaq istəyir. Təəssüf ki, müsəlmanlar arasında keçmişlə öyünmək, tarixi ideallaşdırmaq mənəzisi də yayılıb. Ona görə də təəssüf edirik ki, keçmişi ideallaşdırmaq realizm hissini aradan aparır. İnsanı yatsızdırır və gələcəyin qaplarını bağlayır. Biz tariximizə tənqidi yanaşmağı bacarmadığca gələcəyimizi haqqda düşünə bilməyəcəyik. Özümüzü kimdəsə üstün görmək üçün Kəsmişlə öyrənməyə çalışırıq. Hərçənd əsl üstünlük bugünkü vəziyyətlə ölçülür, olub keçənlərlə yox. Həm də üstünlük hissi öz ego-muzu yemləmək üçün deyil, insanlığa alternativ seçim təqdim etmək üçün olmalıdır. İslam tarixi ilə müasir Avropa tarixi arasında çox parallellər çəkmək olar. Bu gün Qərbdə tənqid etdiyimiz bir çox hadisələr vaxtilə İslam sivilizasiyasında da baş vermişdi. Lakin nədənsə eyni hadisələri, eyni məntiqi Avropaya nisbətdə tənqid, öz tariximizə nisbətdə isə təqdir edirik. Bizim mənəviyyatımız insanın dəyərlərə bağlılıqdan mı doğur, yoxsa yersiz təsirşəklikdən? Sizə elə gəlmir ki, keçmişin ideallaşdırılması bu günün cılızlığını örtbas etmək üçün bir vasitədir? Eyni məntiqlə Avropada anti-utopiya ruhiyasının güclənməsi gələcək üçün alternativ yolların axtarışını bloklamaq üçün bir vasitə deyilmi? İnsan öz təleini unudub əqidəsinin üstünlüyünü isbatlamaqla məşğuldur. Lakin həyat sevgisi, yaşamaq və inkişaf etmək istəyi bütün bu əqidə savaşlarına qalib gələcək. Yalnız faydalı olan qalacaq.